Terror hadisəsi öncəsi bəzi hadisələrə diqqət etmək lazımdır. Bilirsiniz ki, iki gün öncə Həmasın siyasi bürosunun sədrinin mavini Aruri öldürüldü və bu İsrail tərəfindən bu qətil həyata keçirildi və maraqlıdır ki, bu hadisə Qəzza ərazisində baş verməyib. Bu, Livanın paytaxtı Beyrutda bilavasitə Hizbullahın qalası sayılan Dehriyyədə Həmasın toplantı keçirdiyi zaman dəqiq casus məlumatlarına əsasən birbaşa 100 kiloqramlıq 6 raketdən ibarət qırıcı təyyarə ilə vurulub. Yəni, Aruri ilə bərabər əlavə 6 rəhbərlik səviyyəsində olan insanlar da qətlə yetirilib. Bundan öncə daha bir hadisə həyata keçirildi. Bilirsiniz ki, İranın Suriyadakı İran İnqilab Mühafizə komandanlığının Suriyadakı rəhbərlərindən biri Musavi qətlə yetirildi və bu da bilavasitə İsrail ordusu tərəfindən həyata keçirildi. Və ən nəhayət bu ərəfədə bilirsiniz ki, qardaş Türkiyədə xüsusi Daxili İşlər Nazirliyinin keçirdiyi bir əməliyyat oldu ki, əməliyyat nəticəsində Türkiyədə Mossadın, yəni İran xarici kəşfiyyatının bilavasitə əməkdaşlıq etdiyi 30-a yaxın casus həbs olundu. Və paralel bir də Türkiyədə fəaliyyət göstərən bəzi diplomatik korpuslara qarşı terrora hazırlaşan IŞİD terror qruplaşmasının bəzi liderləri Türkiyədə bu əməliyyatla ərə keçirildi. Və düşünürəm ki, bu hadisənin arxasında kimin durmasına diqqət etmədən öncə bir də başqa bir məsələyə diqqət edək. Bu ərəfədə, bu bölgədə nə yaşanır? Bilirsiniz ki, Qırmızı Dənizin suları getdikcə isinməyə başlayıb və İran demək olar ki, Qırmızı Dənizdən özünün Yəməndəki üsyançı Husilər tərəfindən atılan raketlərlə heç bir ticarət gəmisinin keçidinə imkan vermir. Və xüsusilə də bu gəmilərin İsraildən və yaxud İsrailə getməli olan gəmiləri ya ələ keçirirlər, ya da ki, raketlərlə zərbə altında, təhlükə altında qoyurlar. Və bu kontekstdə də ABŞ-ın bu bölgədə olan gəmilərinə də müəyyən hücumlar olunub. Doğrudur, bu hücumların qarşısı alınıb. Ancaq bu, potensial təhlükədən xəbər verir. Və belə bir vəziyyətdə, əlbəttə ki, İranda bu cür terror hadisəsinin baş verməsi bütün barmaqların işarəsini birbaşa İsrailə yönəldir. Niyə? Çünki burada xüsusi bir cəhdin və onun arxasında konkret hansısa niyyətlərin olduğu görsənir. Bu nədən ibarətdir? İsrail indiki vəziyyətdə İranı birbaşa prosesə qoşmaqla Amerika Birləşmiş Ştatlarını da prosesə məcburi müdaxiləsinə imkan yaradır ki, bu da ABŞ-İran qarşı durmasına gətirib çıxarır. Yəni, regional bir yanğının baş verir ki, nəticə itibarilə İsrail burada nə qazanır? Qəzzada edə bilmədiklərini edir, Həması tamamilə zərərsizləşdirir, eyni zamanda Həması Fələstin hökumətinin deyil, bilavasitə özünün nəzarətində saxlamasına nail olur. İki, bu hücum, yəni İranın prosesə müdaxiləsi ilə paralel olaraq Livanda Hizbullahı tamamilə neytrallaşdıraraq öz sərhəddindən çox-çox uzaqlara itəliyib çıxarır və ən nəhayət Netanyahu hakimiyyəti özünün indiki böhran vəziyyətindən çıxmış olur.